Azərbaycanda oğru ideyalarının nə vaxt yayılmağa başladığı məlum deyil. İlk Azərbaycanlı qanuni oğrular məhz 20-ci əsrin əvvəllərində tanınıblar. Bunlardan diktator Ağa Kərim, Sanka Ziver, TT Nəriman və s. misal çəkmək olar. Bugünkü yazımızda Azərbaycan kriminal aləminin aslarından hesab olunan Ağa Kərim Kərimov oğru dünyasındakı nüfuzundan bəhs edəcəyik. Diktator Ağa Kərim kim olub? Ağa Kərim Kərimov barəsində internet mənbələrində çox az məlumat var. Kərimov Ağa Kərim İbrahim oğlu 1924-cü ildə Bakıda Dağlı məhəlləsində anadan olub. O 1940-cı ildə erməni serjantını söyüşə görə öldürməyə cəhd edib. 16 yaşında həbs edilib. Cəzasını isə Bakıda yerləşən 6-cı kolonda çəkib. Həmin vaxt kriminal aləmdə tanınan Dağlı Şahmurad, TT Nərman, Maştağalı Mehdi və bir neçə şəxslərlə eyni kamerada saxlandı. Həmin dövrdə yaşı az olmasına baxmayaraq, adı çəkilən şəxslər arasında özünə hörmət qazanıb. Ağa Kərim Kərimov bir ildən sonra Tiflisdə yerləşən cəza çəkmə müəssisəsinə etap edilib. Burada o daha bir cinayət törədib. Cəzasının üstünə cəza gəlib. Diktator Tiflisdə bir çox rus və gürcü oğullarla eyni həbsdə olub. Haqqında yazılan və danışanlara inansaq, Ağa Kərim qəddarlığı və düzgünlüyü ilə digər oğullardan fərqlənib. Tiflisdə cəza çəkən zaman Ağa Kərimin Rusiyada etap edilən oğrularla mübahisəsi yaranıb. Ağa Kərim həmin şəxslərin oğru adının alınmasına nail olub. Bundan qəzəblənən kriminal aləminin üzvləri onu öldürmək niyyətinə düşüb. Bu səbəbdən o dövrdə tanınmış Çeçen oğullardan olan Amir Tümür Ağa Kərimin cəza çəkdiyi zona etap edilib. Onun niyyəti Ağa Kərimi oğru jargonu ilə dəstək sındırmaq olub. Lakin Amir Timur Ağa Kərimi tanıdıqdan sonra onunla çox yaxın dost olub. Məhz ona görə Ağa Kərimi həbsxanadan etap edilib. Ağa Kərim Kərimov diktator ayamasını məhz Amir Timur verib. Bundan başqa onun Bok Urala, Ziver Kərim, Magriyan, Mayasnik Kərim kimi təxəllüslərdə olub. Fiziki cəhətdən çox güclü olan diktator dustaqlar arasında böyük nüfuza sahib olub. O bir dəfə həbsxanadan qaçıb, bir aydan sonra yenidən həbs edilib. Tiflis cəza çəkmə müəssisəsindən Komi, Çelyabinsk, Kolomiya, Magadanda yerləşən həbsxanalarda cəza çəkib. 16 yaşında həbs edilən Ağa Kərim Kərimov ömrünün sonuna qədər heç zaman azadlığa çıxmayıb. 1953-cü ildə Ağa Kərimi Servetlovskda yerləşən türməyə etap ediblər. 1973-cü ildə 52 yaşında islah olmadığı üçün barəsində güllələnmə hökmü verilib. Bu hökm 1976-cı ildə icra edilib. Diktator Ağa Kərim barəsində yazılarda tanışlarının dediklərində qeyd edilib ki, həbsdə yatdığı dövrdə ən çox istədiyi iki şey olub. Birincisi uzun müddət görmədiyi anasını görmək, ikincisi isə bir dəfə də olsun Bakı havasını udmaq. Birinci istəyi reallaşıb, uzun müddət sonra anası ilə görüşüb, lakin ikinci istəyi ürəyində qalıb. Heç zaman həbsxanadan azad olmadığı üçün Bakını bir daha görə bilməyib. Diktator Ağa Kərim Qafqazda tanınan qanuni oğru olub. Deyilənlərə görə, Ağa Kərim indiki dövrdə də qüvvədə olan oğru qanunlarının ilk 7 maddəsini tərtib edib. Onun tazlandırdığı, ad verdiyi oğulların sayı onlarladır.